Real TV Səmərqənddən xəbər verir və bayaq qeyd etdiyimiz kimi Azərbaycan Respublikasının prezidenti İlham Əliyevlə Özbəkistan Respublikasının prezidenti Şavkat Mirziyoyev arasında iki tərəfli görüş elə bu dəqiqələrdə sona çatdı və elə görüşün ən vacib məqamlarını sizə çatdıracağıq. Belə ki, ilk növbədə Şavkat Mirziyoyev Azərbaycan prezidentini 8 noyabr zəfər günü və 9 noyabr bayraq günü münasibəti ilə səmimi qəlbdən təbrik etdi və hər iki ölkənin lideri bildirdilər ki, bu il ərzində, yəni 3 görüş iyun ayında, sentyabr ayında və nəhayət bugün keçirilmiş görüşlər arasında olan müddətdə hər iki lider qarşıya qoyulan məsələlərin hökumətlər arası komissiyalar tərəfindən yüksək səviyyədə icra olunduğunu, icra mərhələsində olduğunu qeyd etdilər. Söhbət nədən gedir? Əvvəla qeyd edək ki, bir daha istəyərdik ki, bir xatırlatma edək ki, Prezident İlham Əliyev bu ilin iyun ayında Özbəkistana səfər etmişdi və həmin səfər çərçivəsində də qarşıya qoyulan məsələlər sırf iqtisadi əməkdaşlıq, əlaqələrin gücləndirilməsi, şəhərlər arasında əlaqələrin gücləndirilməsi, biznes fəaliyyətlərinin qarşılıqlı imkanlarının qarşılıqlı mübadiləsi və digər vacib spektrləri əhatə etmişdi. Və daha sonra qeyd olunub ki, məhz Prezident İlham Əliyevin Şavkat Mirziyoyevin dəvəti ilə bu ilin sentyabr ayında Şanxay Əməkdaşlıq Təşkilatının zirvə görüşündə iştirak etməsi də çox vacib amillərdən idi və həmin görüşdən də öncə xatırlayırsınızsa Şavkat Mirziyoyev ilə İlham Əliyev arasında görüş keçirilmişdi. Liderlər bu görüşdə xüsusi olaraq qeyd etdilər ki, ilin sonuna qədər Özbəkistan regionlararası forumu keçiriləcək. Bu çox vacib bir tədbirdir. Özbəkistanın maşınqayırma sənayesinin Azərbaycanda filiallarının açılması ilə bağlı razılaşma əldə olunubdu. Trikotaj, ipəkçilik, əczaçılıqla bağlı müəyyən işlərin həyata keçirilməsi, yəni qarşılıqlı fəaliyyətin həyata keçirilməsi ilə bağlı razılıqlar əldə olunubdu. Xüsusilə vurğulanıb ki, mədəniyyət xadimlərinin qarşılıqlı mübadiləsi, yəni qarşılıqlı səfərlərin təşkili çox vacibdir və nəhayət, xüsusi olaraq vurğulanıb ki, şəhərlər arasında da münasibətlər genişlənməlidir. Və bir vacib məsələni də qeyd edək. Sabah elan etdiyimiz kimi, xəbər verdiyimiz kimi, sabah noyabrın 11-də Səmərqənddə Türk Dövlətləri Təşkilatının 9-cu zirvə samiti keçiriləcək, zirvə görüşü keçiriləcək. Xüsusilə vurğulanıb ki, məhz Türk coğrafiyasında belə bir tədbirin keçirilməsi və ümumiyyətlə bu tədbirə qədər də artıq təşkilatın adının dəyişdirilərək Türk Dövlətləri Təşkilatı kimi təqdim olunması çox mühüm amildir. Çünki bilirsiniz ki, əvvəllər bu təşkilat Türk Dövlətlərinin Əməkdaşlıq Təşkilatı kimi fəaliyyət göstərirdi, amma artıq Türk Dövlətləri Təşkilatından söhbət gedir. Yəni, daha mükəmməl, daha böyük imkanlara malik olan bir təşkilatdan söhbət gedir. Bəli, iki Türk dövlətinin lideri məhz bu məsələləri müzakirə etdilər və Türk coğrafiyasının əhəmiyyətini bir daha vurğuladılar və bildirək ki, bugün Özbəkistan Azərbaycan arasında iki tərəfli qarşılıqlı əlaqələr, siyasi, iqtisadi, mədəni sahələr üzrə əməkdaşlıq özünün ən yüksək zirvəsinə, səviyyəsinə qədəm qoyub, real izləyin.